Bizim bugünkü gəncliyimiz sağlam düşüncəli gəncliyidir, vətənpərvər gəncliyidir, xalqını, millətini sevən gəncliyidir. Gənclərimiz mükəmməl təhsil almalı, həyatı dərindən öyrənməli, dünyada baş verən prosesləri bilməlidir, lazımi fəaliyyət göstərib, öz xalqına, dövlətinə xidmət etməlidir. Heydər Əliyev bir pedagogi məharəti ilə müəllimlərə təkcə öyrətmək və öyrənmək bacarığını deyil, həmçinin məktəbliləri, tələbə gənclərini vətənə sədaqətlə xidmət etməyi ruhunda böyütməyi, xalqımızın milli xüsusiyyətlər əsasında tərbiyə etməyi, onların milli mənəvi dəyərlər əsasında yetişdirməyi tövsiyə edir. Bu millətin səhəri sənin adınla bağlı, bu xalqın hər zəfəri qədəmin dəyər. Ulu öndərimiz savadı, istedadı olan gənclərimizə diqqət və qayğı göstərməyi bacarır. Heydər Əliyev Azərbaycanın xalq müəllimi fəxradına layiq görülmüşdür. Gənclərin sağlam ruhlu, savadlı, yüksək mənəvi mədəniyyətə malik olması dövlət üçün önəmlidir. Heydər Əliyevin müəllimlik peşəsi haqqında dediyi sözlər öz xüsusi dəyəri, əhəmiyyəti və peşəyə verdiyi yüksək qiyməti ilə seçilir. XX əsrin sonlarından etibarən gənclərimizin bir fərd, əsl Azərbaycan vətəndaşı kimi formalaşmasında ümumili lider Heydər Əliyevin danılmaz əməyi, misilsiz xidmətləri vardır. Ulu öndərin təməlini qoyduğu gənclər siyasətinin başlıca məqsədi milli dəyərlərə söykənən, vətəninə, xalqına bağlı olan müasir düşüncəli gənclərin yetişdirilməsi və bu gənclərin potensialından dövlətin inkişafı naminə istifadə edilməsidir. Bu məlum həqiqəti Azərbaycanda hamıdan yaxşı anlayan və bunun həyata keçirilməsi üçün lazımi tədbirləri görən yeganə bir insan var idisə, o da Heydər Əliyev idi.